Sən Nissan'ın Nissan IMQ adlanır. Biz bunu Las Vegas'da göstermiştik. Bu Nissan Qashqayın əvəzinə gələr biləcək bir avtomobildir, amma elektrik mühərriklə təchiz olunmuş bir avtomobildir. Qəribə bir dizaynı var. Elektrik mühərriklə hərəkətə gəlir və 4 nəfərlikdir. O belə bir futuristik dizaynla. Amma seri istehsalı nə zaman başlayacaq, o bilinmir. Yəni ortadan bir iri bir panel keçir, 4 nəfərlik, həmin panellərdə sürətlər qutusu var. Vəssalam. Keçək avtomobilin arxa hissəsinə. IMQ E-Power. Avtomobil bax belə görsənir. Elektrik avtomobillərinin şahzadələrindən biri Nissan Leaf. Dostlar, Gürcüstanda ən çox satılan elektrik avtomobilidir və indi bu təzə modelini deyə bilmərəm, amma bundan öncəki seriya modelləri də konkret olaraq alınır. Tam elektrik yüklənmədə 400 kilometrə qədər modifikasiya və deməli batareya həcmindən asılı olaraq 400 kilometrə qədər məsafə qət eləmək olar. Nissan Tida üslubunda, amma 5 nəfərlik bir avtomobildir. Rahatlıqla əyləşib hərəkətinizə davam edə biləcəyiniz və uzun məsafələr belə qət edə biləcəyiniz bir avtomobil. Yəni şəhər içərisində kifayət qədər sizə sərf edəcək bir avtomobildir. Şəhər içərisində superdir. Yəni 400 kilometr şəhər içərisində əladır. Hətta taksi sürücüsü üçün də belə sərfəlidir. Arxada necə olur? Mən hər dəfə gedəndə elektrik avtomobillərinə əyləşirəm. Arxada əla, 5 nəfər super. Qəşəng rahatlıqla əyləşə bilər bu avtomobilə. Əla.